Salam, hər vaxtınız xeyir. Bu gün sizlərlə mikser işlətmədən, krem düzəltmədən çox asanlıqla hazırlaya biləcəyiniz böyük ölçüdə, həm də çox ləzzətli südlü tort resepti paylaşacağam. Xəmirini hazırlamaq üçün yoğurma qabına 3 yumurta, 1 stəkan şəkər tozu əlavə edirəm. Çırpıcı ilə yaxşı qarışdırıb üzərinə 1 stəkan otaq temperaturunda olan süd və 180 qram kərə yağını əlavə edib qarışdıracağam. Kərə yağını əritdiyiniz zaman 1 stəkan edəcək. Təkrar çırpıcı ilə qarışdırdım. Üzərinə unu yavaş-yavaş əlavə edəcəm. Əvvəlcə 2 stəkan un tökdüm. Unun üzərinə 1 dolu çay qaşığı qabartma tozu və yarım çay qaşığı soda əlavə etdim. Soda və qabartma tozunu əvvəl un ilə qarışdırdım. Daha sonra çırpıcı ilə tam bir kütlə halına alana qədər qarışdırıram. Qalan ələnmiş unu da az-az əlavə edirəm. 2 stəkan daha un əlavə etdim. Bu dəfə spatula ilə qarışdırdım. Bir stəkan daha un əlavə edib əlimlə xəmiri yoğuracağam. Hər zaman dediyim kimi yumurtanın ölçüsündən, südün yağlılıq dərəcəsindən, unun keyfiyyətindən asılı olaraq miqdarı dəyişə bilər. Xəmir sıyıq olduğu üçün yarım stəkan daha un əlavə etdim. Ümumilikdə 5 stəkan yarım undan istifadə etdim. Ələ yapışmayan, amma çox yumuşaq və elastik bir xəmir əldə olunmalıdır. Xəmiri dəzgaha alıb 1 dəqiqəyə qədər dəzgahda da yoğuracağam. Xəmiri heç gözlətmədən uzunsov formaya gətirib 8 eyni bərabər hissəyə böləcəm. Böldüyüm hissələrin hər birinin ağırlığı 180-185 qram arasında dəyişir və 180 qramlıq kündələr hazırladım. Kündələrin üzərinə streçlə örtüb otaq temperaturunda 10 dəqiqəyə qədər dincəldirəm ki, yaxşı yayılsın. 10 dəqiqənin sonunda ilk kündələdiyim xəmirdən başlayaraq yayacağam. Yaydığım zaman yuxaları bərkitməməsi üçün dəzgaha un səpmədim, amma siz istərsəniz çox az undan istifadə edə bilərsiniz. Yaydığım yuxanı dəzgahdan götürdüyüm zaman qeyd etdiyim kimi elastik xəmir olduğu üçün bir qədər yığıldı və yağlı kağızın üzərində də istədiyim ölçüyə gəlinə qədər yaydım. Əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada alt-üst rejimdə üzəri çox xəfif qızarana qədər bişirdim. Bişdikdən sonra dərhal sobadan çıxarıb kənarlarını kəsirəm. Mən kənarlarını kəsmək üçün diametri 30 sm olan qazan qapağından istifadə etdim. Digər kündələri də eyni şəkildə yayaraq hazırlayıram. Dediyim kimi xəmir yayılan və bişən vaxtı elastik olduğu üçün yığılma olacaq. Ona görə mütləq bişdikdən sonra kənarlarını kəsməlisiniz. Kənarından çıxan artıq qırıntıları da ovuntu üçün saxlayacağam. Daha çox sərtləşməməsi üçün dəsmalın arasında soyuduram. Qatlarım artıq hazırdır. Hələlik kənara qoyub kremini hazırlayacağam. Kremi üçün altı qalın bir qazana 1 yumurta, 3 dolu yemək qaşığı qarğıdalı nişastası, 3 dolu yemək qaşığı kakao əlavə edirəm. Stəkanın başı 2 barmaq əski olmaqla ələnmiş unu kütləyə əlavə etdim. Üzərinə 2 stəkan şəkər tozu və 1 stəkan süd əlavə etdim. Ərzaqlar topaq halında qalmayıb tam həll olana qədər çırpıcı ilə qarışdırdım. Südün qalanını da üzərinə əlavə edirəm. Ümumilikdə bu krem üçün 7 stəkan süddən istifadə etdim. Litrlə ölçdükdə 1 litr 400 qram süd məndə istifadə olundu. Əlbəttə ki, tortun ölçüsü böyük olduğu üçün aparacağı ərzaqlar da çox olacaq. Ocağa yerləşdirdim. Orta odda dayanmadan qarışdırmaqla qatlaşana qədər bişirəcəm.
Qaynamağa başlayanda 1 dəqiqə qaynadıb ocaqdan götürdüm, çox qaynatmadım. Üzərinə 120 qram kərə yağı və 100 qram qəpik şokoladı, 1 paket vanil əlavə edib yağ və şokolad əriyənə qədər qarışdırdım. Kremin soymağını gözləmədən isti şəkildə istifadə edəcəm. Korjlarım da gördüyünüz kimi hazırdır. O qədər də yumuşaq alınmır, bir qədər sərt olur. Kremlədikdən sonra yumuşalacaq. Geniş bir podnusun içinə listlərdən birini yerləşdirib, üzərinə 2 dolu çömçəyə qədər bişirdiyim kremdən əlavə edib hər tərəfinə yaydım. Tortu yığmaq üçün halqadan istifadə etdim, amma halqanın olmağı o qədər də vacib deyil. Gördüyünüz kimi krem hələ də istidir, tam soyumayıb. Soyuyanda bərkidiyi üçün soymağını gözləməyəcəm. Və hər qatına 2-3 çömçə qədər kremdən əlavə edib hər tərəfinə yayıram. Sonuncu qatı da yerləşdirib qalan bişmiş kremin hamısını üzərinə tökdüm. Qabı bu şəkildə sağa-sola fırladaraq hər tərəfinə yaydım. Spatuladan istifadə etmirəm ki, üzəri belə hamar qalsın. Və hazırladığım tortu əvvəlcə ağzı açıq formada otaq temperaturunda tam soyuyana qədər gözlətdim. Soyuyandan sonra otaq hərarətində ən az 8-10 saat ərzində dincəldəcəm. Mən axşamdan hazırlamışdım, səhərə qədər olduqca yumuşalıb, qəlibini çıxardım. Kənarından ayırdığım qırıntıları xırdalayıcı ilə və ya oxlovla xırdalayıram. Tortun kənar hissələrini ovuntu ilə örtdüm. İstərsəniz ovuntuya qoz ləpəsi də xırdalayaraq qata bilərsiniz. Ortasını bu formada boş saxlayıb kənarlarını ovuntu ilə örtdüm. Budur, artıq tortum hazırdır. Bir neçə saat gözlətdiyimə görə ovuntu səpdikdən sonra gözlətməyəcəm, dərhal kəsəcəm. Tortun səthinin hazırlayarkən düz olmasına baxmayaraq sonradan belə nahamarlıqlar olması normaldır. Bu da kremdən asılı olan bir şeydir. Tort kremi özünə çəkdikcə daha çox yumuşalır və üzəri nahamar şəkildə alınır. Rahat hazırlanır, böyük bir tortdur, doyumludur. Hazırlasanız əminəm ki, sizdə də çox gözəl nəticə alınacaq. Bu qədər dəyərli izləyicilər, videonu bəyəndinizsə bəyən düyməsinə basmağı, qoyduğum videolardan dərhal xəbərdar olmaq üçün kanala abunə olub zınqrov işarəsini açmağı unutmayın. Fikirləriniz, suallarınız mənim üçün çox önəmlidir. Videonun aşağısındakı rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşərik. Sağ olun, Allah'a əmanət olun.